Abşu müdafiə naziri Lloyd Austin ötən gün Tələvivdə İsrailin baş naziri Benjamin Netanyahu və müdafiə naziri Yoav Gallant ilə görüşüb. İşləşin əsas gündəmi Nüvə texnologiyasında irəliləş, əldə etdiyi ihtiyadılan İran və Fərsinin Yordan Şayxının Qəbb sahilində şiddətinin artması olur. Austin İsrail hakimiyyətini Yordan Şayxının Qəbb sahilindəki gərginliyi azaltmaq üçün addımlar atmağa çağırır. "Mühacirlərin Fərsinlərə qarşı soraqoloji bizi xüsusilə narahat edir", deyən Lloyd Austin, artan gərginliyin müttəfiq ölkələrin İranla münasibətini poza biləcəyi barədə xəbərdarlıq edib. İsrailin müdafiə naziri Gallant, İranın nüvə təhlükəsi ilə bağlı kritik bir varoluşunda olduqlarını qeyd edir və çətin qərarlar verdiklərini vurğulayıb. İsrailin Hanser İranın nüvə silahına sahib olmasının qarşısını almaq üçün əlimizdən gələni etməli idi və istənlə plana hazır olduğunu qeyd edib.